Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. 75 yaşlı Hayriye Fındıkoğlu 25 il əvvəl əri Arab tanıdır və 22 il əvvəl qızı Zeynəb tanıdırı qətlə yetirərək Kahramanmaraşda evinin bahçasında bastırdığı iddiası saxlanılıb məhkəməyə təqdim edilən şikayətdə 75 yaşlı. Qadın bahisində 2 dəfə qəsdən adam öldürməyə ittihamı ilə ağırlaşdırılmış ömürlük həbs cəzası istənilib məlumatda bildirilir ki, öldürülən Zeynəb tanıdırın adı açıqlanmayan qızı nənəsi Hayriye Fındıkoğlundan anası haqda soruşduqda Almaniyaya getdiyi cavabını alıb. Lakin nəvənin apardığı araşdırmaları zamanı anasının Almaniyaya getməsi ilə bağlı heç bir məlumat əldə edə bilməyib, daha sonra qızı polis bölməsinə gedərək anasının yoxa çıxdığını, öldürülə biləcəyini deyib. Polisin araşdırmaları zamanı məlum olub ki, Zeynəb tanıdırın atası Arab tanıdırın da itkindir. Polisin onları izlədiyindən xəbərsiz olan 75 yaşlı qadının oğlu Mehmet tanıdır telefonla anasına əmən köhnə evi qazmalıyam deyib. Polis həmin səmtdəki ev və bağçada kadavr it ilə qazıntı işləri aparsa da heç bir nəticə verməyib. Bu vaxt ailənin şübhəli davranışı ilə Hayriye Fındıkoğlunun iki oğul, oğulları Mehmet Tanıdır, Əmtə və iki qızı, Əfzə, GA, eləcə də Fahri Çiftçi, Cəzə və GTA adlı şəxslər saxlanılıb.